İstanbul'un Amerikan xəstəxanasında müalicə olunan hüquq müdafiəçisi Oktay Gülalıyevin səhhətində müsbət irəliləyişlər var. Bu barədə onun oğlu məlumat verib. Atam Oktay Gülalıyevin səhhətində müsbət hallar artmağa başlayıb. Belə ki, infeksiyalardan və böyrəkdə olan geriləmələrdən tam azad olub. Hərarəti normaldır. Həmçinin hər iki gözlərini açaraq əllərini hərəkət etdirir. Tezliklə gözəl xəbərlərini vermək ümidi ilə deyə Təbriz Gülalıyev bildirir. Azərbaycanda fevralın 9-una təyin edilmiş növbədənkənar parlament seçkilərində iştirak etmək üçün indiyə qədər 2296 namizəd müraciət edib. Bunu Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bugün keçirilən iclasda deyib. Onun sözlərinə görə 463 nəfər 19 siyasi partiya, 17 nəfər təşəbbüs qrupları tərəfindən, 1816 nəfər isə fərdi qaydada namizədliyini irəli sürüb. Onlardan 2146 nəfərin namizədliyi artıq təsdiq olunub, 2017 nəfər isə artıq imza vərəqlərini alıb, 774 nəfər imza vərəqlərini qaytarıb, 458 nəfərin namizədliyi isə qeydə alınıb deyə Məzahir Pənahov bildirir. Sahibkar xüsusi ittiham qaydasında iddia qaldıraraq jurnalistin həbsini tələb edir. Kriminal.az saytının baş redaktoru Anar Məmmədov yenə həbs təhlükəsi ilə üzləşib. Məlahət MMC-nin rəhbəri Məlahət Qurbanova xüsusi ittiham qaydasında iddia qaldıraraq jurnalistin həbsini tələb edir. Jurnalist Lombard nömrə 1 firmasının sahibi Məlahət Qurbanovanın iddiası əsasında təqsirləndirilən şəxs qismində cəlb edilib. İşə yanvarın 7-sində Ağdam rayon məhkəməsində hakim Mahir Miftiyevin sədrliyi ilə baxılacaq. Yanvarın 5-də Mərkəzi Seçki Komissiyasının iclasında 23 dekabr 2019-cu ildə keçirilən bələdiyyə seçkilərində Bakı şəhəri, Suraxanı rayonu Qaraçuxur bələdiyyəsinə namizəd olmuş bloger Mehman Hüseynovun şikayətinə baxılıb. Mehman Hüseynov Facebook səhifəsində yazıb ki, bununla bağlı Mərkəzi Seçki Komissiyasının iclasında iştirak edib. Stat: Mən iclasda qısa və konkret çıxış etdim. Bildirdim ki, Azərbaycan xalqı sizi də tanıyır, məni də. Bu iclasa gəlməyə də bilərdim. Gəldim ki, sizin gözünüzə baxım görüm, heç vicdan əzabı çəkmisizmi? Belə baxıram ki, bunlar bədbəxt adamlardır. Statın sonu. Azərbaycanlı siyasi mühacir Daşqın Ağalarov bugün Polşanın Qdansk şəhərində aeroportda saxlanılıb. Ona məlumat verilib ki, saxlama Interpolun sorğusu əsasında aparılıb və onu Azərbaycana deportasiya edəcəklər. Bu barədə siyasi məhbus jurnalist Əfqan Muxtarlının xanımı Leyla Mustafayeva Facebook səhifəsində yazıb. O, beynəlxalq hüquq müdafiə təşkilatlarını buna imkan verməməyə çağırıb. Daşqın Ağalarov mühacir telekanalı Turan TV ilə əməkdaşlıq edir. Əsasən Tbilisidə yaşayıb. Digər siyasi mühacirləri dəstəkləyib. Avstraliyada tarixin ən böyük və dəhşətli meşə yanğınlarından biri qeydə alınıb. Bugünə qədər meşə yanğınlarında 24 nəfər həyatını itirib, 500 milyon canlı yanıb. Qeyd edək ki, meşə yanğını 1200-dən çox evi yararsız vəziyyətə salıb və 4 milyon hektar meşə zolağı yanıb. Yanğında ən azı 23 insan ölüb. Bundan başqa 17 nəfər itkin düşüb. İçərisində koala, kenguru kimi məməlilər olan 480 milyon heyvan yuvasız qalıb. Eyni zamanda Cənubi Wales və Victoria ştatında 10 minlərlə ev işıqsız qalıb. Son bir həftə ərzində minlərlə insan şəhərlərdən təxliyə edilib. Yanğınların baş verdiyi ərazilərdə yağışın yağması da yanğını tam söndürməyib.